Humanist dəyərlərdən danışacağıq, humanizmlə bəhs edəcəyik. O dəyərlər ki, elə bizim xalqımızda da öz əksini əsrlər boyu tapmaqdadır. Filosof, fəlsəfə doktoru Müşfiq Ötkün bizlə bərabərdir. Sabahınız xeyir olsun Müşfiq, mənim xoş gördük. Xoş gəlmişsiniz, sizi görməyə çox şadıq. Necəsiz? Yaxşı. Hər zaman yaxşı. Biz əslində günə başlayanda Aynurla müzakirə edəndə bu mövzunu dedik ki, bizim xalqımızda, ümumiyyətlə bizim özümüzdə, yəni bu söz xatirinə deyil, o qədər yüksək humanist dəyərlər var. Hətta müharibənin ən gərgin və qızğın vaxtı belə biz o humanist dəyərləri ali tuturduq, yüksək tuturduq. Elə ondan da başlayaq ki, Azərbaycan xalqına məxsus olan və xas olan o humanist dəyərlər əsrlər boyu qoruyur və o dəyərlərdən danışaq. İnsan sevərlik deməkdir bizim dildə humanizm ta uzaq şərqə qədər bu həmişə populyar olubdur. Bütün dinlərin içində mərkəzi bir nöqtə olub, xüsusilə məsələn Konfutsiçilikdə jen anlayışı, məsələ humanizm kimi də, insansevərlik kimi də tərcümə olunur. Və şərqdə həmişə düşünüblər ki, insan əgər sağlam böyüyürsə, müəyyən vaxtdan sonra onun ürəyi aktivləşməlidir. Və müdrikliyə çatmaq üçün şərq ustadları həmişə insanın ürəyini aktivləşdirməyə səbəb ola biləcək bir çalışmalar verirdilər. Məsələn, get xeyir işlər gör, get sədəqə elə gilən, get sanki dünya ilə qırılmış bağlarını bərpa ilə, heyvanlarla, insanlarla, təbiətlə və əgər ürək ayılarsa, məsələn, Hindistanda bunu ürək çakrası ilə bağlayırdılar, səndə insansevərlik yaranarsa, demək sən düz yolda inkişaf edirsən. Qərb humanizmə gec gəldi, çıxdı, haradasa intibah dövründə. Orada da biraz belə manipulativ bir şey oldu, bilirsiniz bu. Sanki yeni bir resurs tapdılar sivilizasiyalarını irəli aparmaq üçün. Və orada humanizm əslində həqiqətə qarşı qoyuldu. Şərqdə humanizm bir vasitədir, yəni əsas məsələ həqiqətdir. Həmişə Allahdır, həqiqətdir şərq mədəniyyətlərində və əgər həqiqət gerçəkləşirsə, bu zaman bu ən böyük humanizmdir. Qərbdə isə bir ustalıqla bunu həqiqətə qarşı qoydular əslində. Çox maraqlıdır, bəli. Hə, bunu deməmək olmaz, yəni əslində bayraq kimi eləyiblər, çox siyasi bir faktora çeviriblər humanizmi. Humanizmlə bizi vurmağa çalışırdılar, bilirsiniz ki, və biz də artıq humanizmdən yararlanmağı öyrəndik. Yəni, bunu bir trendə çevirdilər. Bilirsiniz, mən filosofam, politolog deyiləm. Bu siyasi trend kimi oynanılan humanizm bir ayrı, bir də bunun məğzi bir ayrı. O baxımdan sanki yeni bir resurs bulublar Avropalılar bu humanizm mövzusunda. Onu sui-istifadə edirlər. Məsələn, deyirlər ki, insandan dəyəri heç nə ola bilməz. Bu manipulativ həqiqətdir. İnsandan dəyərli şeylər çoxdur. Namus insandan dəyərlidir. Vətən insandan dəyərlidir. Və vətənini itirilmiş insan öz-özünə lazım deyil. Hə, humanizmi əgər bu tərəfdən, dərin tərəfdən baxsalar, ayrı məsələ. Amma indi Qərbdə əslində, əsasən bunu manipulativ bir alət kimi istifadə edirlər. Bunu söyləmək istədim. Müşfiq bəy, əslində çox dərin məqamlara toxundunuz da, yəni humanizm deyirik də, əslində sözün fəlsəfəsində nə qədər böyük dərin nəsnələr dayanır və bizə başqa cürə təqdim olunanlar da var. Baxın, bu çox vacib məsələdir. Ümumiyyətlə, dünyanın bu dəqiqə ən çox ehtiyacı olan nəsnə elə humanizm və mərhəmətdir. Biz özümüz bax dediniz ki, insanları qaytarmaq üçün özünə, o humanist dəyərləri dünya ilə bağlarını birləşdirmək üçün, yenidən bərpa etmək üçün müəyyən addımlar var. Əgər insan hiss edirsə ki, o humanist dəyərlərini artıq itirmək üzrədir, gəlin razılaşaq ki, cəmiyyətimizdə də aqressivliyə meyil var. Yəni, bir yerə daxil olursan, baxırsan ki, adi bir, kiçik bir anda bir çaxnaşma baş verə bilər. İnsanlar sanki dava eləməyə daha çox meyillidirlər. Bilmirəm, məndə belə təsəvvür yaranıb, yoxsa doğrudan həqiqətən belədir. Baxın, o dünya ilə bağlarımızı birləşdirmək üçün daha nələr etmək lazımdır? Yaxşılıq etmək, bəlkə gülümsəmək, təbəssüm etmək, başqa nə? Bilirsiniz, bizdə burada biraz kompleks var. Biz Qafqazda yaşayırıq. Qafqaz, emosional insanlar. Qafqaz ümumiyyətlə biraz aqressiv yerdir. Burada yaşayan xalqlardan da siz bunu görə bilərsiniz. Əsas döyüş növlərində dünyada Qafqazlar birincidirlər. Güləşdə, nə bilim, boksda. Ənənəvi idman çünki bu, belə bir
partlayışla çıxır enerji buranın kişilərində. Bu fiziolojidir, biraz da genetikdir. Bu ilə savaşmaq olmaz. Bunu müalicə etmək olmaz. Mümkün deyil yani. Biz beləyik sadəcə olaraq. Və bir türk olaraq da həm də bizim mədəniyyətimizdə bu da əsas bir yollardan birisidir. Genetikamızdan gəlir. O da bir savaşçılıq deməkdir. Amma biraz dəngəli taraz savaşçılıq ruhudur. Bizim musiqimizdən də bu görünür. Biz sadəcə olaraq o enerjimizi biraz daha dərinlərə yönəltməliyik ki, o ram ola bilsin. Güzel, o təbiətin enerjisi həmişə dərinliklərdə ram olur. Sularda da bu belədir. Dərin dənizlər həmişə birə sakit olurlar. Dərin göllərdən üçün. Biz bugün humanizmlə danışırıq, top düşəcəkdi. Və humanist dəyərlər təbii ki, indi bizim ölkəmizdə ali tutulan bir dəyərlərdir. Və etiraf eləyək ki, biz ölkə olaraq da, elə başqa ölkələrə də çox humanist yanaşırıq. Ümumiyyətlə, bugünkü gündə müharibələrin hökm sürdüyü bir dövrdə humanitar yardımlar da elə buna canlı bir nümunədir. Ölkəmizdə COP29 keçiriləcək ki, ada dövlətlərinə Azərbaycan tərəfindən dəstəyin verilməsi, problemlərin həll olunması. Yəni, bu deməkdir ki, biz ölkə olaraq da dünyaya da bir yana yanaşmaq. Yalnız özümüzü düşünən bir ölkə deyilik. Ətrafa da o humanist dəyərləri ötürməyə çalışırıq. Mən istərdim ki, buna bir beynəlxalq müstəvidə də baxaq, bir ölkə tərəfindən də yanaşaq buna. Valla, ölkə tərəfindən danışmaq, yenə deyirəm, mən politoloq deyiləm. Amma, bu dəyər baxımından təbii ki, siyasi baxımından yox. Futbolla müqayisə eləsək, bu dəqiqə Azərbaycan Messiliyə edir diplomatiyada. Yəni, balaca bir resursla, 10 milyonluq bir ölkə ilə az qala çox böyük bir məsələlərə qarşı bilirik və burada çox uğurlu siyasətlər qura bilirik və dünyanın trendlərindən də yararlana bilirik. Məsələn, təkcə bir şey deyim ki, hər kəs gözləyirdi ki, biz Laçın rayonuna, Laçın koridoruna ordu salacaq, amma oraya ekoloqlarımız getdi. Və bugün COP29 keçiriləcək bu il bizdə ölkədə. Yəni, bu hamısı onu göstərir ki, bizim diplomatiyamız dünyanın aparıcı trendlərini çox yerindəcə istifadə edə bilir və düşmənlərimizin məyusluğuna, dostlarımızın sevincinə səbəb olan bir şeydir bu. Bunu deyə bilərəm yalnız. Amma bunun kökündə də humanizm dayanır da yenə də. Bizim dünyaya humanist yanaşmamız. Təbii ki, bu bizi bir xalq olaraq regiona humanist refresh eləyə bilər, çox belə öz güvənimizi qaldırır və özümüzü, dərkimizi də yeni bir səviyyəyə qaldıra bilər ki, biz Azərbaycanlılarıq, biz haqqın yanındayıq, biz ədalətliyik. Bunlar tamamən yenidir bizim üçün və mən bunu ancaq sevinirəm. Bugünkü gündə biz sosial şəbəkələrdə də tez-tez görürük. Müxtəlif paylaşımlar olur. Hər hansısa bir fərdin xoşa gəlməz rəftarı məncə bu ümumilikdə hər hansısa bir humanist dəyərlərin, ali dəyərlərin pozulması anlamına gələ bilməz, mən düşünürəm. Və sizin fikriniz də maraqlıdır ki, bugünkü gündə o bəzi xoşa gəlməz halların nümayişi və s. Bu, məncə, kütləvi bir hal kimi dəyərləndirilə bilməz. Bu, hər hansısa bir fərdin qeyri-etik davranışı kimi də qəbul olunmalıdır bəzən. Deviant davranış cəlb eləyir də. Ona görə bəzi adamlar bundan sosial şəbəkələrdə çox istifadə eləyir. Biraz sosiopatiya məqamıdır ora. Daha çox skandal çıxaranda səni dinləyirlər. Sakit, məsələn, akademik bir mövzuda çıxış edirsən, heç kim baxmır, like eləmir. Amma, məsələn, skandal bir fikir söylüyorsan, həmən sənin postuna yığışırlar. Bu da insanları müəyyən mənada qurur. Elə bilirəm, bu ilə bağlıdır. Amma, ümumiyyətlə, humanizmin bayaq dediyim şeyə qayıtmaq istəyirəm. İnsanın ürəyinin aktivləşməsi çox önəmlidir. Çünki biz nə qədər humanist oluruqsa, ürəyimiz nə qədər aktiv olursa, bir o qədər biz başqa insanlardan qidalanırıq. Biz təbiətdən qidalanırıq. Müasir insan çox qəribə bir durumdadır sosial şəbəkələrdə. Onun çox dostları var, baxırsan dostluğunda 6000 adam var, amma əslində heç dostu da yoxdur. Qidalandığı adamlar yoxdur. Təbiətdən qidalanmır müasir insan, insanlardan qidalanmır. Ona görə quruyur içərdə. Humanizm
çöl üçün yox, ilk növbədə iç üçün lazım. Çox gözəl dediniz. Əslində çox özür istəyirəm. Mən də diqqətimi cəlb edir. Dərhal gəlsin. Müşfiq müəllim, siz özünüz də bu mövzunu dərin bilən bir şəxsiniz. Mənə maraqlıdır ki, siz özünüz necə? Siz çox gözəl təmkinlə dinləməyi də bacarırsınız. Bu da hər insana xas bir xüsusiyyətdir. Varmı elə insanlar siz onlardan həqiqətən də bəhrələnirsiniz, yox enerji ala bilirsiniz, onlardan qidalana bilirsiniz? Şükür Allaha, həmişə elə insanlar. Bu ailə üzvlərinə aid yoxsa dostlar, tanışlar, iş yoldaşları? Ha, enerji almaqda mən hər kəsdən enerji alıram, bu deyək sizdən də enerji alıram. Aha, amma ki, bir də ekstra enerji almaq, bir də öyrənmək deməkdir. Onun üçün də həmişə ölkədə elə adamlar olur ki, sən onlardan öyrənirsən, sən bir filosof olaraq mənim də qidalandığım, öyrəndiyim insanlar var. Həm canlı yaşayan insanlardan, həm keçmişdə yaşamış insanlardan və bu, inandırım sizi ki, müəyyən yaşdan sonra ən böyük mutluluq mənbələrindən birisi olur. Sən hələ öyrənə bilirsən. Yaşlandıqca hələ öyrənə bilirsənsə demək, ümid var. Ümid həmişə var. Bir də deyirlər ki, insanın qazancı insan qazanmaqdır. Doğrudan da, baxın, sosial şəbəkə deyil, sosial şəbəkədə milyonlarla bəlkə dostumuz ola bilər, minlərlə. Amma elə ortaq tanışlıqda olan dostlar bəzən sosial şəbəkədə dostdurlar, hətta danışırlar, üzvə gələndə salamlaşmırlar belə. Belə hallar çoxdur. Bu da o deməkdir ki, bayaq çox gözəl dediniz ki, dost kimi görünə bilən çox ətraf, amma içdən qurudur da. Bu canlı ünsiyyət, təbiətlə bağlar, yaxşılıq etmək dediniz bayaq Müşfiq bəy. Yəni, nə qədər önəmlidir? Yaxşılıq eləyəndə insan daha çox qazanır. Qarşı tərəfə təbii ki, nəsə etmiş olursan. Amma düşünəndə ki, sən oradan nə alırsan, mənəvi dünyanı necə qidalandırırsan, nə qədər böyük bir dəyərdir. İçin necə təmizlənir, necə paklanır, ülvi hisslər yaşayırsan. Bunu sözlə ifadə eləmək çətin dərsində. Bilirsiniz, birdən-birə olmur o. Bu, bizim şərq dinlərinin hamısında bu tələb olaraq qoyulub ki, mütləq yaxşılıq eləyin, əks təqdirdə cəhənnəmə düşəcəksiniz. Yaxşılıq eləyin və sədəqə verin, zəkat verin, bunu dəfələrlə təkrarlayırlar. Bu, qorxaraq etmək yox da, sevinək etmək vacib. Amma hətta bu reseptdir. Sən bunu başlayırsan eləməyə və ilk vaxtlar bu süni olur təbii ki səndə. Çünki sən ürəyin hələ orada deyil, amma sən bu lazımdır deyə. Bu, dərman içmək kimi də bir şeydir, idmana başlamaq kimi də bir şeydir. Hələ başlayırsan, bu sənə o qədər də xoş gəlməyə bilir. Amma müəyyən vaxtdan sonra sən yaxşılıq eləmə praktikasında dərinləşirsənsə, baxıb görsən ki, sən verdiyindən çox alırsan. Bunu anlayanda, demək, proses artır. Kainatda yaxşı enerji ötürməli ki, yaxşı enerji də qayıtsın bizə. Proses artır. Humanizm o zaman başlayır. Humanizm o zaman başlayır ki, sən anlayırsan ki, sən əslində hər dəfə verəndə verdiyindən çox alırsan. Onda təmənnasızlıq da öz yerini almış olur. O məsəl var, deyir ki, bir bilsəniz ki, çörəyi paylaşmaq çörəyi yeməkdən daha dadlıdır. Yəni, bunun fərqinə varsaq daha güzəl olur. Ona görə də bu dəyərləri özümüzdə aşılayaq, daha da inkişaf etdirək. Biz sizə təşəkkür edirik, Müşfiq müəllim. Çox sağ olun ki, bu sabah bizdən bərabər oldunuz, belə gözəl dəyərli fikirlərinizi bölüşürüz. İdmanı da izləyirsiniz. İdmanla bağlı hər hansı bir şərhiniz, fikriniz varmı? Futbolda humanizmlə danışaq, yoxsa yox? Futbolun böyük azarkeşlərindən sayılmaz, amma bir neçə oyuna baxdım. Təbii ki, bütün simpatiyalarım Türkiyənin yanındadır. Çempion olacaq, olmayacaq önəmli deyil. Əsas odur ki, onlara dəstəksiniz. Çox sağ olun ki, bizdən bərabər olduq. Çox təşəkkür edirik. Bu dəyərləri özümüzdə aşılayaq, bu dəyərləri qoruyaq. Çünki bizim xalqımıza, ölkəmizə xas bir dəyərdir, xüsusiyyətdir.